Azərbaycanda nəğdsiz ödənişlərin stimullaşdırılması və kölgə iqtisadiyyatının azaldılması məqsədi ilə bir neçə ildir ki, əlavə dəyər vergisinin geri qaytarılması mexanizmi tətbiq olunur. Vergi məcəlləsinə görə fiziki şəxslər supermarketlər, restoranlar və digər rəsmi perakəndə satış obyektlərindən nəğdsiz qaydada məhsul və xidmət aldıqda ödənilən ƏDV-nin 15%-ni, nəqd ödəniş zamanı isə 10%-ni geri almaq hüququna malikdirlər. Bu sistem həm dövlətin vergi daxil olmalarını şəffaflaşdırır, həm də vətəndaşların hüquqlarını və alış-veriş mədəniyyətini gücləndirir. Lakin vətəndaşların bir hissəsi, xüsusilə Sədərək, Binə və Dərnəgül ticarət mərkəzlərində alış-veriş edənlər bu sistemdən yararlana bilmədiklərini bildirirlər. Səbəb isə bu iri ticarət mərkəzlərində fəaliyyət göstərən obyektlərin böyük əksəriyyətinin rəsmi qeydiyyatdan keçməməsi, nəzarət kassa aparatının quraşdırılmaması və vüensiz fəaliyyət göstərmələridir. İri ticarət mərkəzlərinin bir çoxunda alış-veriş zamanı nə üçün alıcılara ƏDV verilmir? Binə və Sədərək kimi iri ticarət mərkəzlərində bu kimi hallar istehlakçı hüquqlarının pozulması kimi qəbul edilirmi? Belə hallarda istehlakçılar nə etməlidirlər? Mövzu ilə bağlı Azad İstehlakçılar Birliyinin sədri Eyyub Hüseynov bildirib ki, istehlakçıların hüquqlarının müdafiəsi haqqındakı qanunda göstərilib ki, alıcı əgər aldığı maldan narazı qalarsa, həmin məhsulu 14 gün müddətində dəyişmək və ya qaytarmaq hüququna malikdir. Bunun üçün də alıcının həmin məhsulu aldığı yerdən sübutu olmalıdır. Bu da təbii ki, verilən qəbzdir. Lakin bir çox ticarət mərkəzlərində, xüsusilə də Sədərək və Binə adlı ticarət mərkəzlərində heç bir kassa çeki verilmir. Bəzən isə saxta kassa orderi verilir. Çox təəssüflər olsun ki, dəfələrlə bu barədə müraciətlərimiz olub. Lakin hələ də vətəndaşların bu kimi yerlərdə alış-veriş zamanı hüquqları pozulmaqdadır. Eyyub Hüseynov eyni zamanda onu da bildirib ki, bu barədə ciddi ölçülər götürülməlidir. Qanunu pozanlar ciddi şəkildə cəzalandırılmalıdırlar. Eyni zamanda da vətəndaşlarımız da öz istehlakçı hüquqlarını yaxşı bilməlidirlər. Bununla belə hər bir alıcı öz hüquqlarının pozuntusuna qətiyyən icazə verməməlidir. Əhalinin bu istiqamətdə maarifləndirilməsinə çox ciddi ehtiyac var.